dostlar. Ümumən sizə necə işləyəcəyimizi daha geniş şəkildə göstərəcəm. İlk öncə, yəni addım göstər. İlk öncə biz dəqiqlik Google Play Store-a və burada PP proqramı var. Bu proqram fırtıqda səlam yəni, bir də göstər. PP proqramı bu var, arxasında Çin dilində sözlər. Yəni bu. Bu proqram daxil proqramı daxil elədim. Bunu yüklədim proqramı. Yəni belədir bu proqram. Ə, yəni ə, mən ə, keçmiş videolar çəkmişəm, lakin burada do, bəzi dostlarımız deyirlər ki, alınmır. Yəni, yəni Allah'ın saxlanır və ya başqa şeylər alınmır. Buna görə bir də çəkdim ki, yəni ki, e, ola bilər ki, gəncəllənə mənim xəbərim olmaya. Onun üçün təzən çəkdim. E, sizə error Kingroot sizdən gəncəllə istədi. Yəni yazar ki, əgər desə ki, siz e, proqramı gəncəllə, yəni orada gəncəlləmə ehtiyacı yoxdur. E, Keçmir proqramla. Daxil oluq PP programına. Yani burada Wi-Fi içinde programlar var. Ha. Neyse. Biz burada aktarırız. Iı, root Buy. Bax, hə, görürsünüz ki, Kimwi program çıxdı. Mən yəni, Kimwi yazılıqda çıxır. Bu ıı, proqramı başqa şey yükləyirik. Bu yüklənmə üçün biz başqa şey edəcəyik. Bəli, burada Wi-Fi, Wi-Fi açmaq nə proqram. Wi-Fi hackerlik edərək daxil olma proqramları var. Yəni siz bunları rahat bir şəkildə yükləyə bilərsiniz. Gördüyünüz kimi hər bir proqram var. Bəli. Chemroot tamam. Gördüz kimi Chemroot proqramına daxil olduq. Yəni orta işləyirik, sonra qabluluq Gə bilirsizsə o daha məsləhətlidir. Yəni bura da oxuya bilərsiz. Yəni bunu gördüz ki, antivirus proqramı bir qorur. Görür, yəni gördüz ki, özü forranı, yəni. Bir də sizə də çatdırmalıyam ki, bura da e, yəni bu bunlar Şu an biraz dedik ki, Zaletka faizi 30% faiz olmalı, 30%-dən yüksək olmalı. Və eee yəni antivirus proqramına heç bir görmədiyik üçün biz onu heçsizəmər. Görürsünüz ki, burada zərləyir. Yəni bunu siz ə, keçirə bilərsiniz. Yəni bunu yükləyib çevirib, yəni proqramlar var, yəni onu sizin Azərbaycan dilində tərcümə edib baxa bilərsiniz ki, burada nələr lazım olur. Biz isə root, yəni root alındı. Gördünüz ki, bu root alındı. <laughs> Özünə soruşun özün, ki, root özkinter proqramında sizə təklif edir. Yəni KinqOS proqramında yükləməyə dəyər. KinqOS proqramı isə nəyə lazımdır? Onda bir sizə deyim. Kingo Server proqramı ə, hansı proqramlar rutluldu, yəni onları hansını rutlamaq lazımdır. Onu Kingo Server proqramına daxil elərək, məsələn Game Killer proqramı hər insan bu proqramla oynamaq istəyir. Buna vururu üzərinə və allow. Buraya allow edirik və ya deny edir, ya da ya, ə, yəni qəbul etmək lazımdır. Yəni ox. Ələ istədiyiniz kimi alınır. Bu qədər, həy dostlar. Siz əgər nə sualınız varsa, mənə sual soruşun, yəni çəkinməyin. Mən bir dəfə video hazırlayaram. Sağ, izlədiyiniz üçün təşəkkürlər. Videonu like etməyə və məni kanalımı izləməyə unutmayın.